Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyinin rəhbəri İlhan Dəyərmancı nümayəndəyəti ilə birlikdə Ağdamın Üç Oğlan kəndində olublar. Handi Harmancı bildirib ki, virusun yayılma riskini azaltmaq məqsədilə 4 gündür ki, burada, Ağdam rayonunun xəstəxanalarında öz missiyamızı həyata keçiririk. Biz təşkilatın həm xarici, həm də yerli nümayəndələri ilə birlikdə müharibədən sonra həmçinin səhiyyə sisteminin mövcud vəziyyətini də qiymətləndiririk. Ümumdünya Səhiyyə Təşkilatının ən önəmli konularından bir tanesi səhiyyə ilə ilgili, sağlamlıqla alakalı olaraq heç kəs kənarda qalmasın. Onun için Azerbaycan'ın da uç bölgelerinden biri olan bu rayonda inşallah ümit ediyoruz ki buradaki seyyiye işçilerine yaptıkları işlerde birazcık da olsun yardım etmeye çalışacağız inşallah. Geldik gördük, şimdi buradan da daha kentlerdeki seyyiye mıntıkalarına, tıp mıntıkalarına gideceğiz. Ümit ediyoruz ki elimizden gelen yardımı BMT teşkilatları ve Ümumdünya Səhiyyə Təşkilatı olarak yapabileceğiz diye tahmin ediyorum. Handi Armancı həmçinin yeni növ koronavirüs infeksiyası ile mübarizə çerçevesinde Ağdamda hayata geçirilen tedbirleri təqdirə layık hesab edib. O bildirib ki, COVID-19'a karşı vaksinin Azerbaycan'a getirilmesi istiqamətində Təbib ve Səhiyyə Nazirliği ile müvafiq işler aparılır. O, gigiyena qaydalarına riayet edilmesinin, tibbi maskalardan istifadənin, insanlar arasında sosial məsafənin saxlanılmasının önəmindən də bəhs edib.